Salam aleykum. Hardayam? Qovdayam. Bir dənə təzə məscidin yanında ev çıxıb. Kreditdən, kredit. Zala bu. Gör, nə boyda zala bu. Həqiqətən zala çox genişdir. İlk ödəniş 16.000 ver. Obşi qiyməti düşəcək səni neçəyə? Obşi qiyməti düşəcək 27.500-ə. Nəqd eləsin? 1.000 manat endirim var. O Wi-Fi nə kimi var? Ev telefonu. Hamısı var. Qazı, suyu, işığı. Yəni, hər şey var da burada. Görürsünüz də. Burada bir dənə yataq otağıdır. Bura mətbəx ki, çöldə də ki, otaqda artırması var. Yəni, oradan da bir dənə mətbəx deyib. O, burada da bir dənə yataq otağıdır. Yataq otağı dəstli içərisində qalacaq. Həyəti də genişdir. Yol da rahatdır. Yer də çox gözəl yerdədir. Kürsülüdür. Yəni, şəxs özünə tikdi yerdir. Yəni, buradan bağlayıb indi. Buradan yəni, qapı qoyub, obrus otaqlara da girə bilərsən. Çöldən göstərəcəm. Şotiklər də var. Yəni, hər şey vardır. Hə, buradan gəldi, burada bir dənə çıxdı seyri xalatın arxasını. Buradan gəldi, bax, bir dənə burada artırmasıdır. Bura bir dənədir, onun arxasında da bir dənə otaqdır. Yəni, iki otaqda bir ümumiyyədə 4 otaq kimi, ya 3 otaq kimi istifadə edə bilərsən. Yəni, bura həyətidir, yeri görsə ağlaydı. Ayrıca bax kimi yerdə saxlayıb, çöldə də ayaq olsun var. İçəridə orada da, yəni artırmada da gəlib, düzəldib. O burada da anonsanız elə buradadır. Podval da rahatdır. Podvalda da rahat girib nə istəsən qoymaq olar. Burada bax girdin. Qupqurudur yerdə. Nə istəsən artıq nə isə olsa qoya bilərsən. Hər iki tərəfdən evin börbaşına fırlana bilirsən. Yəni hansı tərəfdə istəsən fırlana. Yer də çox gözəl yerdir. Qapını açsın, məscidi görürsən. Yəni elə bir yerdədir. Yeri